Salam uşaqlar. Qəbula kimi sizin üçün sual-cavab videoları da hazırlayacağım. Ümid edirəm ki, bu videolar sizin təkrar etməyinizə köməklik göstərəcək. Videoları DİM-in abituriyentlər üçün olan informatika vəsaitinə əsasən hazırlayıram. Yəni siz bu vəsaiti təkrar etmək istəyirsinizsə, videolara baxaraq təkrar edə bilərsiniz. İlk mövzumuz kompüterin proqram təminatından bağlıdır, software haqqında. Deməli, qaydamız necədir? Mən sualı oxuyuram və bir müddət gözləyirəm. Siz məndən əvvəl cavablayırsınız. Sonra mən sualın cavabını səsləndirirəm. Əgər fikirləşməkdə çətinlik çəkirsinizsə, videonu dayandırıb fikirləşə bilərsiniz. İstəyirsinizsə, videonun səsini alıb, yazılı şəkildə də videoya baxaraq cavablandıra bilərsiniz. Deməli, başlayaq. Kompüterin bütün qurğularının işini idarə edən, informasiyanın emalının təşkili və idarə edilməsini təmin edən proqramlar kompleksidir. Cavabımız proqram təminatı. Proqram təminatı neçə sinifə bölünür? 3 sinifə bölünür. Hansılardır? Sistem proqramları. Tətbiqi proqramlar, proqramlaşdırma alətləri, instrumental proqramlar. Kompüterin bütün qurğularının əlaqəli işləməsini təmin etməklə informasiyanın emalı prosesinin təşkilində tətbiqi proqramlar üçün normal informasiya mühitini təmin edir. Baxın, nə üçün tətbiqi proqramlar üçün normal informasiya mühitini təmin edir? Bu nədir? DEM proqramları. DEM proqramları hansı hissələrə bölünür? Əməliyyat sistemləri, xidməti proqramlar. Xidməti proqramlara bir də biz utilitlər deyə bilərik. Xidməti proqramlar hansı hissələrə bölünür? Arxivləşdirmə proqramları, antivirus proqramları, kompüter qurğularının iş qabiliyyətini yoxlayan proqramlar və driverlər. Kompüterin qurğularını və tətbiqi proqramları həmçinin onların öz aralarında və eləcə də istifadəçilərlə qarşılıqlı əlaqələrini idarə etmək üçün nəzərdə tutulan xüsusi proqramlar kompleksidir. Cavab əməliyyat sistemi. Ən geniş yayılmış əməliyyat sistemləri hansılardır? Windows, MacOS, Linux, Android. Windows necə əməliyyat sistemidir? Çox məsələli. Başqa bir xüsusiyyətində deyə bilərsinizmi? Və qrafik interfeysə əsaslanan. Fərdi kompüterlər üçün ilk əməliyyat sistemi hansı olmuşdur? MS-DOS. MS-DOS neçə məsələlidir? Bir məsələli. Hansı xidməti proqramlar xarici yaddaş qurğularının vəziyyətini daha yaxşı etmək məqsədi ilə istifadə olunur? Baxın, xarici yaddaş qurğularından, yəni disklərlə işləmək üçün, tək disklər deməyək, xarici yaddaş qurğuları, bu qurğuların vəziyyətini daha yaxşı etmək məqsədindən istifadə olunur. ScanDisk, Disk Cleanup, Disk Defragmenter. Qeyd edim ki, bunlar DİM-in vəsaitində olanlardır. Bundan əlavə Drive Space, Backup kimi proqramları da biz qeyd etmişdik. Diskin cari vəziyyətini təhlil edərək zədələnmiş sektorları müəyyən edir və xətaları aradan qaldırmağa imkan verir. Bu hansı proqramdır? ScanDisk proqramı. Diskdə
Faylların səpələnmiş hissələrini müəyyən edir və onları optimal şəkildə diskin yeni yerlərinə yerləşdirir. Disk defragmenter. Diskdəki lazımsız və müvəqqəti faylları tapmağa və silməyə imkan verir. Bu hansı proqramdır? Disk cleaner. Qeyd etdim ki, Drive Space və Backup kimi proqramlarda mövcuddur. Backup proqramı diskdəki faylların ehtiyat sürətini alır, yəni belə deyək, nüsxəliyir və bu nə zamansa lazım olduğu halda o nüsxəni geri qaytarmaq imkanı yaranır. Drive Space proqramı isə Disk Defragmenter proqramına oxşar proqramdır. Sadəcə olaraq Disk Defragmenter proqramı səpələnmiş faylları optimal şəkildə yerləşdirdiyi halda Drive Space proqramı optimal şəkildə yerləşdirmir. Yeganə fərqləri budur. Xüsusi alqoritmlər hesabına daşıyıcıda saxlanılan faylları və ya qovluqları sıxlaşdıraraq daha kiçik ölçülü faylı yaradır. Bu hansı proqramlara aiddir? Arxivləşdirmə proqramları. Kompüter viruslarını tapmaq, zərərsizləşdirmək, proqram təminatı və verilənləri virus hücumundan qorumaq üçün nəzərdə tutulan proqramlar qrupudur. Əlbəttə ki, antivirus proqramları. Virusları tapmaq, zərərsizləşdirmək deyən kimi antivirus proqramları yada düşməlidir. Kiçik ölçülü xüsusi hazırlanmış elə bir proqramdır ki, o kompüterdəki digər proqramları yoluxduraraq çoxalmaq, kompüterin resurslarını həddən artıq çox istifadə etmək, internet və ya informasiya daşıyıcıları vasitəsilə digər kompüterlərə və s. yayılmaq imkanı olan proqramlardır. Əlbəttə ki, kompüterlərdən başqa şəbəkələrə də yayıla bilərlər. Bu hansı proqramlardır? Kompüter virusu. Məsələn, Kaspersky, Dr. Web, MSAFE, VirusScan, Avira, Avast, Dr. Solomon və s. kimi antivirus proqramlarını biz misal göstərə bilərik. Mən burada antivirus proqramları yazmışam. Amma virusların növləri də var. Onları da biz sizlə keçmişdik. İndi onlara aid də bir video hazırlayacağım. Kompüterin ayrı-ayrı qurğularının xarakteristikalarını, həmçinin onların işə yararlı olub-olmadığını yoxlamaq və lazım olduqda onları kökləmək üçündür. Məsələn, BIOS kimi proqramları bura aid edə bilərik. Bu, sistem proqram təminatının, yəni xidməti proqramların hansı növünə aiddir? Kompüter qurğularının iş qabiliyyətini yoxlayan proqramlar. Bura dedik ki, BIOS, POST kimi proqramları aid etmək olar. Bu proqramlar kompüterə qoşulmuş qurğuları, o cümlədən giriş-çıxış qurğularını, klaviatura, sistem, səs kartı və s. printer, skanerdə deyə bilərik, əlavə və xüsusi qurğuları kompüterə tanıdır. Bu proqramlar hansı proqramlar idi? Kompüterin işini idarə edən proqramdır da deyə bilərik. Driverlər. Əlavə bir sual verim. Qurğuların driverlərini avtomatik tapıb tanıdan texnologiya necə adlanırdı? Plug and play texnologiyası. Proqram təminatının mühüm tərkib hissəsi olub, istifadəçinin hər hansı məsələni həll etməsi məqsədilə yaradılır. Bu hansı tərkib hissəsidir? Yəni, proqram təminatının biz 3 dənə tərkib hissəsini dedik. İndi bu onlardan hansına aiddir? Əlbəttə ki, tətbiqi proqram təminatı. Fikir verirsiniz, istifadəçinin hər hansı məsələni həll etməsi məqsədilə yaradılır. Yəni, bu istifadəçinin işinə yarayan proqramlardır. O zaman tətbiqi proqram təminatı, amma sistem proqram təminatı sistemin işinə kömək edən proqramlardan ibarət olan proqram təminatıdır. Tətbiqi proqram təminatı hansı qruplara ayrılır? Siz özünüz üçün sayın. Mətn redaktorları, elektron cədvəllər,
təqdimat proqramları, grafik redaktorlar, nəşriyyat sistemləri, BBS-lər, yəni verilənlər bazasını idarə etmə sistemləri deyə bilərik, kompüter oyunları, öyrədici proqramlar, brauzerlər, axtarış sistemləri, lüğət və tərcümə proqramları. Əslində, lüğət və tərcümə proqramları öyrədici proqramların içərisinə daxildir. Cədvəllərlə işləməyə imkan verən tətbiq proqramlar hansıdır? Yəni, bu hansı qrupa aiddir? Elektron cədvəllərə. Müxtəlif informasiya formalarını bir sənəddə birləşdirməyə imkan verən elektron təqdimatların hazırlanması üçün nəzərdə tutulmuşdur. Bu tətbiq proqram təminatının hansı qrupudur? Təqdimat proqramları. Müxtəlif formatlı mətnlərdən ibarət elektron sənədlərin hazırlanması üçün istifadə olunur. Müxtəlif formatlı mətnlərdən ibarət sadə elektron sənədlər hazırlanacaq. Mətn redaktorları. Müxtəlif kitab, jurnal və broşürlərin hazırlanmasında istifadə olunur. Bu sistemlər mətn və qrafik redaktorların imkanlarını özündə birləşdirir. Nəşriyyat sistemləri. Müxtəlif formalı şəkillər yaratmağa və redaktə etməyə imkan verən tətbiqi proqramlardır. Burada qrafiki fayllar yaradılır. Əlbəttə ki, qrafik redaktorlar. Verilənlər bazasının yaradılması və onunla işləmək üçün nəzərdə tutulmuş xüsusi proqramlardır. Bu necə adlanır, hansı qrupdur? BBS-lər, verilənlər bazasının idarə etmə sistemləri, yəni yeni proqram vasitələri, sistem və tətbiq proqramları yaratmaq üçün istifadə edilir. Bu, belə deyək, proqram təminatının hansı növünə aiddir? Proqramlaşdırma alətləri hissəsi, yəni proqram təminatının üçüncü hissəsidir. Proqram təminatının üçüncü hissəsi, yəni proqramlaşdırma alətləri nə üçün istifadə olunur? Yeni proqram vasitələri yaratmaq üçün. Hansı proqram vasitələri? Sistem və tətbiq proqram vasitələrini yaratmaq üçün istifadə olunur. Proqram maşının başa düşdüyü dillərdən birində yazılır. Belə dillər necə adlanır? Kompüterdə biz hansı dillərdən istifadə edirik? Əlbəttə ki, proqramlaşdırma dilləri. Proqramlaşdırma dillərini neçə qrupa bölmək olar? Birləşin. İki qrupa bölmək olar. Maşın dilləri, formal dillər. Proqramlaşdırma dilində yazılmış proqram necə adlanır? Hələ ki, proqramlaşdırma dilində yazılıb. Əlbəttə ki, ilkin proqram adlanır. Kompüterdə maşın dilində olan proqram necə adlanır? Artıq maşın dilinə çevrilmiş proqramdan söhbət gedir. İkinci və ya mütləq proqram adlanır. İlkin proqramı işçi proqrama çevirmək üçün hansı proqramlardan istifadə olunur? Translyatorlardan. Translyator iş prinsipinə görə neçə yerə bölünür? 2 yerə bölünür. Interpretator və kompilyatorlar. Proqramın mətnini bütövlükdə maşın dilinə çevirir. Bu hansına aiddir? Kompilyator. Dedik ki, kompleks şəkildə çevirir. Bu cürdə yadda saxlaya bilərdik. Proqramın mətnindəki hər bir sətri və ya operatoru ayrılıqda tərcümə edən kimi bunu ardınca onun icra olunmasını təmin edirdi. Bu hansıydı? Interpretator. İndi uşaqlar, mən sizə proqramlar göstərəcəm, proqramları söyləyəcəm. Siz həmin proqramların qrupunu və hansı proqram təminatına aid olduğunu söyləyin. Yəni, proqram təminatının hansı qoluna aiddir? Sistem proqram təminatıdırmı, tətbiqidirmi, yoxsa proqramlaşdırma alətlərinə mi aiddir? Və hansı proqram təminatı qrupunun hansı alt qrupuna aiddir, onu da söyləməlisiniz. İndi gəlin başlayaq. OpenOffice Writer nəyə aiddir?
Əlbəttə ki, mətn redaktoru. Paint. Qrafik redaktorlara aiddir. Qrafik redaktorların hansı qrupuna aiddir? Raster qrafikasına aiddir. Uşaqlar, üzürlü sayın, burada proqram təminatının istiqamətini demədik. OpenOffice Writer tətbiq proqram təminatı qrupuna aiddir və mətn redaktorlarına aiddir. Paint yenə tətbiq proqram təminatına aiddir. Qrafik redaktorlara aiddir. Microsoft PowerPoint nəyə aiddir? Tətbiq proqram təminatının təqdimat proqramları qrupuna aiddir. Quark Express tətbiq proqram təminatının nəşriyyat sistemlərinə aiddir. TuxPaint tətbiq proqram təminatının qrafik redaktorlar qrupuna aiddir. Basic proqramlaşdırma alətlərinə aiddir, yəni proqramlaşdırma dilidir. Disk Cleanup sistem proqram təminatına aiddir. Sistem proqram təminatının xarici yaddaş qurğuları ilə işləmək üçün olan proqramlara aid idi. Scribus tətbiq proqram təminatının nəşriyyat sistemləri qrupuna aiddir. C++ proqramlaşdırma alətlərinə aiddir, proqramlaşdırma dilidir. Macromedia Freehand tətbiq proqram təminatının qrafik redaktorlar qrupuna aiddir. Hətta biz burada vurğulaya bilərik ki, vektor qrafikasına aiddir. OpenOffice Impress tətbiq proqram təminatının təqdimat proqramları qrupuna aiddir. Sandisk sistem proqram təminatının yenə də xarici yaddaşlarla yükləmək üçün olan proqramlar qrupuna aiddir. Fortran proqramlaşdırma alətləri də proqramlaşdırma dilidir. Disk defragmenter sistem proqram təminatına aiddir. Sistem proqram təminatının xarici yaddaş qurğularının işini yaxşılaşdırmaq üçün istifadə edilən proqramlara aiddir. MySQL tətbiq proqram təminatının Vibis alt qrupuna aiddir. Adobe InDesign tətbiq proqram təminatının nəşriyyat sistemlərinə aiddir. Google SketchUp tətbiq proqram təminatının qrafik redaktorlar hissəsinə aiddir. 3D qrafika proqramıdır. OpenOffice OrgDrive bu da tətbiq proqram təminatının qrafik redaktorlardan 3D qrafikasına aid olan proqramdır. Microsoft Excel tətbiq proqram təminatının elektron cədvəllər qrupuna aiddir. Python proqramlaşdırma dilidir, yəni proqramlaşdırma alətləri qrupuna aiddir, istiqamətinə aiddir. Windows sistem proqram təminatının əməliyyat sistemləri bölməsinə aiddir. Logo proqramlaşdırma alətlərində istifadə olunan proqramlaşdırma dilidir. Alplogo mühitində logo dilindən istifadə edirik məsələn. Adobe Illustrator tətbiq proqram təminatının yenə də qrafik redaktorlara aiddir, vektor qrafikasına. Pascal
Proqramlaşdırma aletlərinə aiddir. Proqramlaşdırma dilidir. WordPad tətbiq proqram təminatının mətn redaktorları qrupuna aiddir. OpenOffice Calc tətbiq proqram təminatının elektron cədvəllər qrupuna aiddir. CorelDRAW tətbiq proqram təminatının qrafik redaktorlar alt qrupuna aiddir. Necə redaktordur? Vektor qrafikasına aiddir. Photoshop tətbiq proqram təminatının qrafik redaktorlar aiddir və eyni zamanda raster qrafikasına aiddir. MacOS Macintosh əməliyyat sistemi. Linux sistem proqram təminatının əməliyyat sistemləri qrupuna aiddir. MS Office antivirus proqramıdır. Hara aiddir? Yenə də sistem proqram təminatına aiddir. Antivirus proqramları qrupuna. Android nədir? Əməliyyat sistemidir. Sistem proqram təminatına aiddir. WinZip nədir? Arxiv proqramıdır. Sistem proqram təminatına aiddir. Utilitlərə. VirusScan. Antivirus proqramıdır. Sistem proqram təminatına aiddir. Suallar, proqram təminatı bu qədər. Mən düşünürəm ki, bunları bilsəz proqram təminatından qəbulda inşallah yaxşı yazarsınız bu bölmədən. Hamısını öyrənməyinizi məsləhət görürəm. Yenə də DİM-də və saytı təkrar oxumağınızı və mənim burada yazmadığım, göstərmədiyim başqa bir məlumat varsa, onları da yaxşı öyrənməyinizi məsləhət